Müstəqil Dövlətlər Birliyinin yaranmasının 30-cu il dönümü ilə əlaqədar Moskvada MDB 30 il şüarı ilə Beynəlxalq İqtisadi Forum keçirildi. Müstəqil Dövlətlər Birliyi tərəfindən təşkil olunan tədbirdə ittifaq məkanında hazırki iqtisadi durum müzakirə edildi. İclasda birlik ölkələrindən yüksək vəzifəli şəxslər, ekspert cəmiyyətinin, ticarət sənaye palatalarının və biznes dairələrinin nümayəndələri iştirak etdilər. Mən hesab edirəm ki, müstəqil dövlətlər birliyi ölkələrinin 30 il ərzində əldə etdikləri təcrübə öz bəhrəsini verəcək və bir il və ya iki il ərzində əgər yeni bir böhran gəlməsə, hər şey öz yerini alacaq və yaxşılaşacaq. Azərbaycan dinamik inkişaf edən bir ölkə kimi MDB-də öz yerini tutmaqdadır. İstehsal sənayesi, ağır sənaye ilə bərabər həm də inkişafda olan kənd təsərrüfatı. Bütün bunları nəzərə alsaq, deyə bilərik ki, Azərbaycan MDB məkanında heç bir şübhəsiz önəmli iştirakçıdır. Beynəlxalq İqtisadi Forum fəaliyyətini onlayn formatda da davam etdirdi. Müzakirələr zamanı Azərbaycan iqtisadiyyatının MDB məkanında rolu, əməkdaşlıq və perspektivlərdən də söhbət açıldı. Azərbaycan ticarət dövriyyəsi, digər həmkarları ilə qarşılıqlı münasibətlər nöqteyi nəzərindən burada önəmli rol oynayır. Rusiyanın isə Azərbaycanla xüsusi münasibətləri var. Çünki o bizim tərəfdaşımızdır. Hansı ki, biz ona hər bir müstəvidə böyük maraq və hörmətlə yanaşırıq. Bu səbəbdən mən fikirləşirəm ki, Azərbaycan ittifaq ölkələri ailəsində layiqli yerini tutur. Əlbəttə ki, 2020-ci il ticarət əlaqələrimizdə çox da uğurlu bir il olmadı. Əlimizdəki potensialdan tamamilə istifadə olunmadığına görə, 2021-ci il üçün böyük planlarımız var. Biz həqiqətən Azərbaycan bazarını Rus ixracatçıları üçün çox maraqlı və əlverişli hesab edirik. Eyni zamanda biz yalnız birbaşa investisiyalardan, birbaşa əmtəə tədarükündən danışmırıq. Həm də investisiya əməkdaşlığımız və infrastruktur layihələrimiz var. Həqiqətən çox ümid edirik ki, bu il keçən ildən fərqli olaraq ciddi nəticələr əldə edəcəyik. Tədbir çərçivəsində həmçinin MDB ölkələrinin şirkətləri, məhsulları, bölgələri haqqında dəyirmi masada keçirildi. Müstəqil Dövlətlər Birliyi 30 il Beynəlxalq İqtisadi Forumu çərçivəsində MDB məkanında əhalinin məşğulluğu, həmçinin epidemioloji durum dövründə MDB məkanında iqtisadiyyata vurulan zərər və gələcək perspektivlər də müzakirə olundu. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Москва.